Pardon. Tamam, gel. Müəllimi çəkirəm ona. Ha, müəllimi çəkmə, get oradan çək. Burada çək, fotoqraf yerdə. Get oradan çək. Başı bağla, başı bağla. Başı bağla. Ay, mənə deyir, get oradan çək. Sən görəsən, o axı körə uzazaq. Qara körəli neçə yedir qanı? Qara körəli, iyi güzəl. Qara körəli üstədə onu boğur, görmüşsən. Değişirler. Kala çöyle hemen işit var. Her rengi bir sivildir. Başına, başına! Stop! Başına bakma, he! Diz yoktu, diz yoktu, diz yoktu. Yavaş yavaş, yavaş. Sakla, sakla, kovdur. Kami, bırak! Evet elə. Qurtardım.